Mən Cabborov Ülvi Emir Məmmədoğlu Axstafarovun Közkər kənd sakini qadamanım. Bir il öncə getmişəm Axstafarovuna, icra başçısının yanına qəbuldə olmağa. Ramiz Tatorov adlı bir oranın birinci mavini. Getmişəm ki, mənim önümdə qazım yoxdur, ünvanlı sosialla bağlı, vəziyyətim çətindir, acınacaqlı vəziyyətdə yaşayıram, yaşayamıram, himayəmdə az yaşlı iki uşaqlarım var. Bu, mənə deyir, sənə sosial düşmür. İndi mənə nə tər sosial düşmür? Bax, bu mənim yaşayışım. İş də yoxdur hal-hazırda. Dolana bilmirəm. Nəhayət ki, düzəltdirdi yox sosialı. Bir 15 suska məni tutdurdu. Uşaqlarımın gözünün qabağında. Nə üstündə? Səbəb nə gətirdi? Gözün, deyir, haqqın hüququn. Deyirəm, mən ki, mən yaşayamıram, dolanamıram, mən balanam. Deyir, niyə ucadınlar? Sənə nə hərək, nədir, burası nədir? Heç nədən yerəcə. Uşağım qışqıra-qışqıra, haqqımı tələb edirəm. 15 suska məni apardı içəri salır. İndi bir gün eşitmişəm ki, tutulub. Allahdan razıyam, Allah məfidə olum, Allah canını sağ eləsin. O bəzi qurumların kimlər apardı, mənə qandal vurdurdu balalarım gözün qabağında. Ancaq eşitdiyim öyrə, onun başında müşəhinə aparırlar. Heç nə, bax qadan qalarım. İndi mənim dərdim, azarım budur. Yaşayam. İndi nə problemlərim var, danış görək. Mənim problemim hal-hazırda qarışıq, önümdə qazım yoxdur. Qışdır, soyuqdur. Bax, iki az yaşlı uşaqlarım var, çətinlik çəkirəm. İş yerim yoxdur, dolanamıram qazımı çəkməyə. Bir 150 manat durbə deyirlər lazımdır. 260 manat deyirlər. Dövlətə keçirməlisən. Hara keçirməlisən, bilmirəm. Lahədir, nə bilim nədir. İndi yaxşı, mənim 260 manatım yox deyim. Bax, bu balalarım mənim məktəflidirlər. Bunlar qırılmalıdır mı, bax, burada? Bu rəmədə, bu seloda. Yoxdur, bax, nə qarım. Harədə gedirəm, deyirlər, get pulumu keçir. Pulum da yoxdur, mən nə qarmalıyam? Bəs indi sosial alırsan mı? Alıram, 140 manat verirlər. 140 manat sosial alırsan. Ona dolanmaq necədir? 140 manata dörd baş adam dolanar mı, nə bilim onu? Kim deyir, gəlsin, gedərək məşğulluğa, deyir, gəl sivi doldur, get filan yerə, çarvana get, iş olanda çağıracaq, filan olanda, bax, beləcə də çətinlikdir. İş şimdi, yerləri yox, dolanışıq yox, amma sizdən qaz üçün pul istəyirlər. Qaz üçün də pul istəyir. Mən də nə qarmanım, bax, gələcək əsgər böyüyür. Düzdüm qadan alın. Bu əsgərin indidən qazı yoxdur. Asam o qanca pavskunlar və parıf güllələrə gəlir. Nə qarım mən, nə tər eləyim, dərdimi kimə deyim mən? Harada şey edirəm, poçtardan məktub göndərirəm, cırırlar. Mənim oradan buradan heç hərə gev çatmır. Yaşamıram, qardaş, deyirlər, meşəyi qırmaq olmaz, yaşılmayı qırmaq olmaz. Bən mən nə tər eləyim, deyirlər, hakimiyyətin qolunu qırsan meşəyi qıranda. Bən nə qarım mən bu uşağı? Bəs odunu haradan əldə edirsən? Meşələrdən. Heç nə, tutsunlar, aparsınlar, bir 15 suka da çatsınlar. Balamdan ötürü nə qarmalıyam? Donum ölüm eləm, uşağım qırılsın burada. Yox da sıfırdır, gedirəm məmurlar sıfırdır. Şikayət edirəm, Maxtafa rayonuna, deyirlər ki, həyə çıx gedək, dəyən gənə bir 15 suka istəyirsən. Deməli, 15 suka ilə... Artıq hədiyə çevirilib bu. Hə, bu 15 suka ilə bizim gözümüzə pərdədir. Da, yəni 15 suka verdirir, səni sədə tutduracaq. Bax, beləcə bir vəziyyət yaranıb Axstafa rayonunda. Gedib haqqını, hüququnu tələb eləmişsin. Deyənə də deyirlər ki, bunu bir 15 suka ilə, o birisilərə qoy pərdə olsun. Üç nəfər də buna baxsın, ibrət götürsün. Qalamıza belə bir buralar qollar. İndi bax, bu tane araz axır, gözünüz baxır. Bu mənim yaşayışım, bu mənim balalarım, baba, bax. Odun yandıram, odun da yoxdur. Bax, qadan alın. Qadan. Su yoxdur, mən bayram gününü mən odunla keçirmişəm. Heç tapıb yandıramamışam da. Pis vəziyyətdəyik, harə gedək deyək. Bax, kimə deyin, dərdini bir deyin görək, qardaş. Belə vəziyyət olarmı? Bax, bu mənim damım, daşım. Məni bu günə qoyan Ramiz Tatarov olur. Axstafanovun icra başçısının birinci mavini. Bax, qanım, bax, qanım. Gətirin, mənə buradan selaborotdan yer verir. Həbə, mən sağ... Nə varmışam, mən vətəndaşam, aç. Vətəndaş kimi istəyirəm, yaşayam. Və sənə bu pul verilir, sənə devlət ayrılır. Köməklə də yetimə yesirə. Qazımı çək, də şığımı çək mənim, yəni dolanmamı verir. Səndən nə istəyirəm mən? Özün dolandığından sıfır vəziyyətdə də biz yaşayamırıq. Hara gedək deyək dərdimizi, kimə deyək? İndi eşitmişəm ki, tutuvlar çox şükür Allaha. Mənə qandal vurdurdu. İndi özü də Allah böyükdür. Naxaqqan yerdə qalmır. Allah təala ona muşək keçirdir də apar. Və mənim körpə balalarım qışqırır da. Və mən balalarım üçün gedirəm izlə. Bax, bu üçün gedirəm, qardaş. Bax, bununla mı mənim qanma vıbır qollar? Bu şey üçün mü vıbır qollar? Bu yaşayış üçün mü 15 suka saldırın? Və mən səsimi nə tər qaldırmayayım? Qaldıram ki, gedək, bax. Yaşayışıma bax, öyümə bax, qazım yoxdur, iş yerim yoxdur. 260 manatı mən hara keçirim? Haradan alım keçirim? Yox, şimdi yetim adamım da saat yuxarıdan göstərilir ki, get bir dənə, cənab prezidentimiz demişdi ki, get qardaş, bir dənə Ucqar rayonlara da qaç çəkirsən, indi Ucqar rayondadır, bura, hər yerdir. Sən gətir məni Ucqar yerə çıxarırsan, Ucqar yerdə də hər yerdə ətrafda qaz var, mənim yoxdur.
Ben mən nə qarmalıyam? İntihar edeyim. Sonra da deyirəm ki, bəlkə şu aşağı apar 15 tuka saldı. Yaxşına varaq. İndi sizdən xahiş edirəm, o adət orqanlardan xahiş edirəm, nə bilim. Bizə bir kinç olması məktəflidir. Məktəfli, bax bu uşaq. Əziyyət çəkir burada. Qazsız, dona-dona, əlləri dona-dona yazır. Sabah pavus gələcək ki, gəl əsgəri yapar. Onda mən qoymayacağım. Kimlər nə təri, kilmə bürün, elinə sürün. Mən də məcburam bir təri bir yoluna saxladım.